Salam, xoş gördük sizə, əziz tamaşaçılar. Gündən günə proqramında canlı efirimizə salamlayıram sizi. Günlər keçir birəm-birəm, bir uğurlu yol gedirəm. Yurdumuzu vəsf edirəm, əldə qələm, dizdə varaq. Bizə qalan bugünkü proqramımızdan xoş anlar, xoş dəqiqələr olacaq. Bugünkü proqramımızda yüksək səs imkanlarına malik ifaçılarımızdan söhbət açacağıq. Əziz tamaşaçılar, rəsmi Instagram səhifəmizi sizə xatırlatmaq istəyirəm. Gündən aşağıda xətt, günə aşağıda xətt ATV sizin üçün ən yüksək səs imkanlarına malik olan ifaçılar kimlərdir? Fikirlərinizi bizə bildirin. Böyük məmnuniyyətdən irəliyən dəqiqələrdə oxuyub elə fikirlərinizi şərh etməyə hazır olacağam. Hal-hazırda studiyamızda öz gözəl ifaları ilə sizi salamlayam. Şahin ürəkdən salamlayıram. Xoş gördük Şahin və bugünkü proqramımızın qonaqlarını böyük məmnuniyyətlə təqdim etmək istəyirəm. Əslində onların hər dəfə səhnəyə çıxışı, onların təqdim etdiyi ifalar, böyük maştabda səslənən opera ifaları bugünkü proqramımızda yer alacaq və əminəm ki, ifaları da elə sizin qəlbinizdən süzülərək həmişəlik olaraq yaddaşınıza həkk olunacaq. Azərbaycan Respublikasının xalq artisti, Akademik Opera və Balet Teatrının solisti, ifalarını sevə-sevə dinlədiyimiz Samir Cəfərova böyük məhəbbətlə, ehtiramla dəvət edirəm. Xoş gəldi, səfa gətirmişsən Samir, səni görməyimə. Çox-çox şadam, əzizim. Buyur, tamaşaçılarımızı səndə salamla zəhmət olmasa. Mən sizə təbrik edirəm bu kanalda görməyimə. Çox şad oldum. Çox sağ ol, Samir. Biz əkbərlən uzun illər, indi bayaqdan deyir 25 il ötüb. 93-cü ildən bir yerdəyik. Bəli. Salamlıyorum sizləri. Xoş gördük. Zövqlü verilişlərə baxın ki, zövqünüz də formalaşsın. Nə gözəl. Təşəkkür edirəm. Çox sağ ol. Xoş gəldin bir daha, Samir. Buyur, əylər zəhmət olmasa. Mən niyə görə Samir bəyi birinci ilk olaraq dəvət elədim? Çünki indi dəvət edəcəyim sənətkar öz ifası ilə bizim proqramımıza təşrif buyuracaq. Əslində, səhnəyə gəldiyi gündən öz ifa tərzi ilə, səs timbri ilə, səs diapazonu ilə nəinki musiqi sevərlərin, melomanların ürəyindən xəbər verdi. Hətta yaratdığı məktəbi ilə belə artıq bizim neçə-neçə yeni yetmələrimizə, gənclərimizə öz biliyini, savadını aşılayan bugün də opera səhnəmizdə bir-birindən gözəl obrazlarla tamaşaçıların qarşısına çıxan Akademik Opera və Balet Teatrının solisti, Azərbaycan Respublikasının xalq artisti Fidan xanım Hacıyeva öz ifası ilə təşrif buyurur. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Görməyimə çox-çox şadam sizi. Çox sağ olun. Buyurun. Azərbaycan elini Vurğun oyan şirin şəkər dilini Fəsil fəsil köçən durna telini Nəğməsi də harayı da Yadında mı
dərdlərini el danışsam Tamaşaçılarımız adından alqışlayıram sizi. Çox sağ olun Fidan xanım. Xoş gəldiniz, səfa gətirdiniz. Siz də zəhmət olmasa tamaşaçılarımızı salamlayın. Sonra çox maraqlı söhbətimizə başlayaq, davam edək. Buyurun. Mən təşəkkürümü bildirəm ki, bu gözəl verilişdə bu gün dəvət almışam və çox gözəl bir mövzu olacaq. Samiri də mən salamlayıram. Samirinə yaxşı ki, həmişə biz dünən də bir tədbirdə idik, çox gözəl bir tədbirdə idik. Və Samir müəllim mənim tərəf müqavilimdir. Həm operada, həm səhnədə biz duetlardır, gözəl əsərlərdir, ifa edirik. Və mənə gəlir ki, inşallah yaxşı bir veriliş olacaq bugün, maraqlı bir veriliş olacaq. Sayənizdə, mən buna artıq bəri başdan əminəm, əziz tamaşaçılar. Bugün yüksək səs imkanlarına malik ifaçılarımızdan, sənətkarlarımızdan söhbət açırıq. Elə geri gəlmişkən vurgulayım ki, şəhərimizin sakinlərindən də sorğu keçirmişik. Onların fikri də həm bizim bugünkü qonaqlarımızın, həm də mənim, həm də digər tamaşaçılarımızın da marağına səbəb olacaq. Samir. Bəli. Bəylin şirin şəkər. Mən xatırlayıram universitet illərimizi. Yəni, istər tədbirlər, istər hansısa önəmli bir əlamətdar günlərlə bağlı ifa etmək lazım gələrdirsə, o dəqiqə Samirin adı çəkilirdi. Samir, sən həm estrada oxuyursan, canım gözüm, həm muğam oxuyursan, həm də vokal partiyalarını ifa edirsən. Üçünü bir araya sığdırmaq, cəmləşdirmək bir ifaçı üçün nə qədər çətin və asandı? Həqiqətən də çox professional bir sualdır. Onların hamısını əvvəldən mən başlayanda gözəl bir deyim var. Nə milli deyirsə, o fərdi bir şeydir dünya üçün. Mən Azərbaycan övladıyam. Azərbaycan xalqının adət, ənələri və folklorunu çox sevən bir insanım. Çünki mən Azərbaycanlıyam. Və muğam da bizim qanımızdadır. Əvvəllər mən xanəndə olmuşam. Sonra elə iş gətirdi ki, mən gimnaziyaya daxil oldum Bakıya. Azərbaycanda ilk uşaq operasında baş rolda oynamışam. Qızıl Fonddadır. 92-ci ildə. Xeyir və Şər operasıdır. Oktay Rəcəbov. Və o vaxtdan bir balaca milli kolorit vokallara da çox sevdim. Gimnaziyada oxudum, incəsənətdə də oxuyanda Rahilə Cabbarova professor, Allah rəhmət eləsin. Onun sinifində oxudum. Yəni belə-belə milli kolorit vokala da yaxınlaşdım. Milli kolorit vokal haradasa estrada ilə eyni bir qoldur. Sadəcə nüanslarına görə fərqlənir. Amma sonradan elə oldu ki, Ulu Öndərin sayəsində nəticəsində mən vokal təhsili aldım. Mən Bakıda, həm Moskvada. Və sonradan üçünü bir arada gəmləşdirməyə çalışdım. Nəyə görə? Çünki məsələn hər hansı bir Azərbaycan əsəri oxuyanda mütləq lazımdır Azərbaycan nüansları olsun. Mütləq lazımdır Çoroğlu operasında Çoroğlu kimi oxuyasan. Çoroğlu operasını oxumaq bir neçə janrı özündə birləşdirir. O həm klasik operanı, həm folklor musiqisini, həm muğam çalarlarını. Bəli. Yəni, sadəcə onu Avropalı kimi oxusan, o qədər dəyəri olmaz o operanın. Və buna görə də üçünü də çalışıram bir sırada cəmləşdirəm. Çünki həm lazımdır, həm də müasirdir. Çünki hər bir ifaçı mütləq formadan estrada oxusun, həm də vokal oxusun. Gündəmdə qalmaq üçün. Cavab da çox ayrışınalı oldu. Mən deyim sizə, əziz tamaşaçılar. Əslində, azdan çoxdan bələd olduğuma görə, əgər hər hansı bir yeni yetmənin səsini formalaşdırmaq lazımdırsa, onu yönəldirlər ya vokal janr, ya xalq üslubunda. Mən ona görə o sualı sənə ünvanladım, Samircan. Çünki bunların hamısını bir yerdə cəmləşdirmək və təqdim etmək hələn bələm asan iş deyil. Fidan xanım, mən nəyə şahid olmuşam da? İndi əgər aktyorlardan çıxış aktor sənətindən çıxış eləyərəkdən bunu söyləmək istəyirəm. Deyirlər, səhnədən kimin səsi bərk gəlirsə, demək ki, o rolunu yaxşı oynayır.
belə deyirlər. İndi kimin səsi daha zir gəlirsə, demək ki, o daha yaxşı oxuyur. Bilirsiniz, operada deyirsiniz, yoxsa ümumiyyətlə elə götürək operanı, bəli. Operada deyən. Təbii ki, biz Samirlə indi konservatoriyada oxuyanda orada da mütləq bölürdülər. Opera səsləri və kamera səsləri. Aha. Kamera səsləri, kamerni səslər deyilir onlar. Məhz balaca zallar üçün. Hı-hı. Ola bilər hardasa mikrofonda, ancaq operada opera səsləri o artıq Allahdan gələn bir vergidir. Bizim bəli. Biz orada həm orkestr ki 100 nəfər oturur, xordur. Biz bilirsiniz ki, mikrofonsuz oxuyuruq və saatlarla italyanca, fransızca, çətin-çətin operalar və opera ifaçılarında artıq bu texnikadır, diafragm, bu biz çalışırıq, bu həm Allahdan bu vergidir, həm də ki, bunun üzərində bir illərlə konservatoriyada məşq eləyirik, məşqlərə gəlirik. Bu çox böyük bir prosesdir, böyük prosesdir bəli. Və təbii ki, tamaşaçılar səni eşitmək üçün o gəri texnikan çox gözəl olsun, düzgün olsun və təbii ki, səsin çox gözəl, böyük olmalıdır ki, səni tamaşaçılar təbii ki, duysun. Təbii ki, akustikada çox böyük bir rol oynayır. Bəli, bəli. Bunu biz operada mikrofonsuz ifa edirik. Şahidi də olmuşuq. Demək ki, əziz tamaşaçılar, kimi ki, səhnədən səsi bərk gəlirsə, həm obrazını gözəl təqdim edir, həm də böyük bir məktəb yolu keçməlidir təbii ki, o sənətin bütün incəliklərini dərindən mənimsəmiş olsun. Bizim də sorğumuz var. Canlı ifalarımız olacaq proqramımızda. Biraz əvvəl anons etdim. Gəlin görək bizim Bakımızın sakinləri üçün ən yüksək səs imkanlarına malik olan ifaçılar kimlərdir? Baxaq. Azərbaycanın ən güclü səsi kimdir? Flora Kərimova. Ver mənim eşqimi. Fida Naziyeva. Mahnıları da xoşuma gəlir, çox sevirik, səsi də əladır. Manaf Ağayev. Azərbaycan mahnıları demək olar ki, musiqi ilə ölçsək Mir Yusifdir. Çünki çox rəngli bir həm söz baxımından, həm sample baxımından. Elə bil ki, reggae ilə trapi bir-birinə qarışdırığı üçün ən yaxşı səs Mir Yusifdədir. Mən düşünürəm səni hərdən, düşünüb düşürəm dərdən, gözlər kör olur sevəndən. Samir Cəfərovun səsini mən çox bəyənirəm, mənim o ruhum oxşayır. Sorğuda iştirak edən şəhərimizin bütün sakinlərinə dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. İndi fikirlərinizi eşitmək mənim üçün çox maraqlı olacaq. Keçən dəfə proqramımızın qonağı Azərbaycanımızın əməkdar artisti Teymur Əmrah idi. Və səs imkanlarından danışanda dedi, ola bilməz ki, bir insanın 4 oktavaya yaxın səsi olsun. Tutalım, mən oxuyuram indi. Aşıq oldum necə bir tazə gülürən aya. Əgər oxuyuramsa, aşıq oldum necə bir tazə gülürən. Bu artıq yalançı səsdir, falsetdir. Bunu o 4 oktavaya daxil etmək olar yoxsa yox? Samir, Fidan xanım. Sadəcə olaraq insanın 2 oktava səs, belə deyək, işlətmə səs diapazonu var. Aha. Amma haradasa əlavə səsləri biz nəzərdə götürsək, haradasa, deyək, əgər 2 oktava yarım haradasa düşünmək olar. Ondan yuxarı yox. 2 oktavadan yarım yuxarıda səs düşünmürəm. Çünki əgər mən təqribən 2 oktava yarım.
2 oktav var, insanın normal səsidir. Var, bəzi səslər var, bəli, təzə bir söz var. Klaviatur mezzo-soprano deyilən bir yeni bir səs anlamı var. Mən onu Moskvada oxuyanda bildim. Məsələn, o səslər həm klaviatur diapozonda, həm mezzo-soprano oxuyanda həqiqətən də onların diapozonları 3 oktava ola bilir. Samir, Hind filmlərində xanımların ifa etdiyi o musiqi parçalarını ona daxil etmək olar? Yox, onlarda maksimum oktava yarım səsdir. Doğrudur, amma çox zil səslənir. Yox, yuxarıda oxuyurlar. Ona görə? Yuxarı tessiturada oxuyurlar. Adamı elə gəlir ki, yuxarıdır. Amma deyil, onların da səsləri maksimum oktava yarım nəzər tutulur. Mütləq Fidan xanımın da fikirlərini eşidəcək, amma hal-hazırda sponsorumuz haqqında sizə məlumat vermək istəyirəm. ATV telekanalında gündən günə proqramı davam etməkdədir, əziz tamaşaçılar. İnstagram səhifəmizə yazdığınız şərhləri birazdan mütləq oxuyacağım. Hal-hazırda xalq artisti Samir Cəfərov ifasını təqdim etmək istəyərkən, elə biz də böyük məmnuniyyətlə ifasını şövqlə dinləməyə hazırıq. Buyur, Samir. Buyurun. Saçlarıma bahar küləyi nazəndə sevgilim yadıma düşdü hər anım bəxtinə bir gözəl düşər sən də tək mənim adıma düşdün nazəndə sevgilim yadıma düşdün Sən də tək mənim ağıma düşdün, nazən də sevgilim yadıma düşdün. Saçlarıma bahar küləyi nazəndə sevgilim yadıma düşdü hər əlim bəxtinə bir gözəl düşər sən də tək Sevgilim yadıma düşdün Sən də tək mənim adıma düşdün Nazən də sevgilim yadıma düşdün Nazən də sevgilim yadıma düşdün Nazən də sevgilim yadıma Halal olsun, halal olsun. Samir Cəfərov, Azərbaycanımızın xalq artisti, müşahidə etdi. Şahin Yahyazadə təşəkkürümüzü bildiririk. Canlı-canlı ifa səsləndi. Əslində, Samir, elə bir ki, səs səndən çıxmır. O qədər rahat oxuyursan, doğrudan, texnikadan irəli gəlir. Təbii ki, texnikası... Sizinizə mikrofon var, aha, Fidan xanım. Samirin texnikası o qədər güclüdür ki, çox. Birincisi Allah Taala ona o qədər gözəl səsdən başqa tembr, səsin rəngi, necə gözəl rəngi var. Bayaqları siz qeyd etsiniz ki, Samir həm operada, həm estrada ifa edir, həm muğamlarımızda. Bütün bunları o istifadə edir öz səsindən. Allah Taala onun səsini həm güclü, həm rəngli, həm də ki, çox gözəl insan və dostdur. Çox sağ olun. Əksik olmayasan, Samir. Fidan xanım, indi şərhlər də yazılır, mən böyük məmnuniyyətlə səsləndirmək istəyirəm. Çox sağ olsunlar diqqətlərinə görə. Saadət Süleymanova yazıb, salam Əkbər bəy, necəsiz, yaxşıyıq. Belə qonaqların yanında necə olmaq olar? Əlbəttə ki, əladan əla, biz gənclər sizin proqrama hər gün baxırıq.
Çox sağ olun, ünvanıma söylədiyiniz şərhləri oxumayacağım. Bugünkü qonaqları gördük, ürəyimiz açıldı. Fidan xanımın mədəniyyəti, güclü səsi və gözəl xarakterə malik olduğuna görə çox sevirik. Samir müəllim bir müddət Gəncədə Dövlət Filarmoniyasında direktor işləmişdi. Gəncələr ondan həmişə məmnunluqla danışırlar. Çox təəssüflər olsun ki, bizi tərk etdi. Mənə də maraqlıdır niyə? Onun opera səhnəsində olan misilsiz çıxışları hər kəsə məlumdur. Azərbaycanda demək olar ki, ilk öndə gedən mükəmməl səsə malik insanlardır. Fidan xanım, Samir Cəfərov, sonra Sevda Ələkbərzadəni, Alim Qasımovu, Flora Kərimovanı vurgulamaq istəyərdim. Çox gözəl, minnətdarıq, ürəyinizdən süzülüb gələn o xoş sözlərə görə. Əslində, mənə çox maraqlıdır ki, bu səsi qorumaq üçün lüzum varmı ümumiyyətlə? Mən eşitmişəm, Luciana Pavarotti bir neçə ay əvvəl, səhniyə çıxmazdan əvvəl, solo konsertlərinə hazırlaşarkən otağa qapılarmış, heç kəsdən kəlmə kəsməzdi və yalnız şirin mayələr qəbul edərdi. Var sizin menyunuzda belə tendensiyalar, belə bir prinsiplər, proseslər? Təbii ki, biz operadan öncə çalışırıq ki, bilirsiniz, çətindir operada 3 saat yarım, hə Samir? Səhnə mikrofonsuz oxumaq və çətin əsərlər, elə əsərlər var ki, 5-6 aya hazırlaşırsan o əsərlərə və o 5-6 ayın zəhmətini sən bir 3-4 saata, həm orada bayaqlarda siz qeyd etsiniz, səsdən başqa, partiyadan başqa, obrazdan başqa, aktyor partiyanı mükəmməl bilməlisən, o obrazı yaşamalısan. Təbii ki, biz də səsimizi qoruyuruq. Bayaqlar indi səhnəyə çıxdım, mən mütləq bir vokal zon var. Mənim səsimə çox kömək olur, ondan istifadə elədim. Təbii ki, acı yemirik, soyuq içmirik, səsimizə çox diqqət edirik. Həyat tərzimiz də təbii ki, çox önəmlidir. Bəli. Yuxu çox önəmlidir. Mənə gəlir ki, səsin gözəl olması üçün sən mütləq bir 8-9 saat yatmalısan axşam, həyat tərzini düzgün qurmalısan. Əsəbləşməməlisən. Birinci, mənə gəlir ki, Samir, sən də mənlə razılaşarsan, əsəb çox təsir edirsən. Əsəbdir, bəli. Onsuz da keçirmək olmur. Yox, bizim ömrümüz bir yoldaşımızdır. Bəli, bəli, mümkün deyil. Amma mən onu da deyim sizə, yəni səsi çox qorumaq da bir şey deyil. Aha. Mən qorduqca yaxşı olmur. Yəni, dediyiniz o nüansların çoxu səsləri ciblərində olanlardır. Yəni, min disklə oxuyanlardır. Amma sağlam həyat tərzi önəmlidir. Çox önəmlidir. İfaçılar üçün, sözün əsl mənasında ifaçılar üçün. Biz başqa ifaçılar demək istəmirəm. Yəni, elə tədbirlər olub getmişik. Yəni, onlar üçün hər şey, yəni, onlar bilirlər ki, onlar fonoqram mı oxuyacaqlar, illərdə, 2 illərdə, amma biz sabah çıxırıq, xarici ölkədir. Həyəcan var. Dəxli yoxdur, xarici də Azərbaycandır, dünən böyük bir konsert oxuduq. Buradan da təbrik edirik prokuratura sistemimizi. Dünən 100 il idi, qeyd elədilər və çox möhtəşəm bir tədbir oldu. Zakir müəllim başda olmadı, bütün prokuratura işlərimizi təbrik edirəm. Gözəl bir konsert oldu. Demək olar ki, Azərbaycanın bütün insanları orada idilər. Çox möhtəşəm bir tədbir oldu, gözəl repertuar oldu. Və ona görə demək istəyirəm ki, çox da səsi qorumaq düzgün deyil. Məsələn, mən əvvəllər çox qoruyurdum, çox problemlər olurdu. İndi gəlir üstündə əsməyəsən. Həm də ki, biz artıq təcrübəmiz böyüdür, bilirik. İndi Samir artıq təcrübəli bir müğənnidir. O indi ancaq gənc, Samir, gənclərə demək lazımdır ki, bax, soyuqdur, soyuqdur, acıdır. Baxmayın, indi onların hələ təcrübəsi azdır. Səni formalaşan vaxtlarıdır. Bəli, bəli. Biraz elə həyat tərzidir. Bunlar çox önəmlidir. Mənim indi tələbələrim də gəlirəm. Bir də görsən ki, deyirlər, soyuq olub mənə. Deyirəm, nə edəmsən, soyuq su içmişəm. Ya da ki, belə şeylərdən gərək mütləq sürətlə. Bəli. Oxuyandan sonra sərin su içmək çox gözəldir. Oxuyandan sonra sərin su içmək. Mütləq su içmək çox yaxşıdır. Yəni, çay içmək, mən bütün ifaçılara deyirəm, heç var oxuyandan sonra çay içməyin. Çay içəndə orta və aşağı registrlər sıradan çıxır, bir dənə yuxarı registr çalışır. Yəni, çay həddən artıq səsə ziyanlı bir... Mən də çay xoram, onu nə yaxşı dedin, Samir. Oxumağa qədər içmək olar. Oxuyandan sonra dayanın. Olmaz. Çox gözəl su. Nə qədər çox su içsən, həm də oturduğun temperaturda. Bəli. Harada oturmasa, su necədir, qazsız su. Səs tellərinə də çox
Qoy içimdə onda da. Elə ürəklə dediniz ki, oturduğumuz temperaturda. Həm də. Aha. Qurbandı, mən bildim indi. Samir Cəfərov nəyə işarə vurur? Bütün səsdə olan problemləri bronxonat, bəli, qurbandı bu, sizə. Bu bizim üçün bronxonatlar olsun. Bəli. Bu biz ki, nəfəslə bağlıdır sənətimiz. Bəli. Həmişə sinə registri həmişə çalışmalıdır. Çalışmalıdır. Bəli, çünki səsdə olan bronxit deyilən bir termin var. Əgər səs deyil, sinə tutuldusa, vəssalam. Festivalları işləmir. Yeri gəlmişkən sponsorumuz da bugündən etibarən bizimlə bərabərdir. Qədəmləri uğurlu olsun. Biraz əvvəl elə ən yüksək səs imkanlarına malik ifaçılardan söhbət açdıq. Söhbətimizdə yenə də bu səpkidə davam etdiririk. Amma indi dünya arenasında ən yüksək səs imkanlarına malik olan ifaçılardan həmin o sujetdə elə azərbaycanlarımızı da daxil etmişik. Baxaq sonra Fidan xanımın deyəcəkləri var. Xahiş edəcəm fikirlərinizi davam etdirəsiniz. Bu dəfə yüksək səs imkanları olan ifaçılardan danışacağıq. Bir notun 7 dəfə incəldilməsi ilə alınan səslər bir oktava adlanır. Elə ifaçılar var ki, bir yox, bir neçə oktava səsə malikdirlər. Məlahətli və gözəl səsləri tez-tez eşidə bilərsiniz. Amma bir neçə oktava səsi olan ifaçıların sayı elə də çox deyil. Həm dünyada, həm də Azərbaycanda belə nadir səs inciləri var. Məsələn, xalq artisti Flora Kərimova 4 oktava səsə sahibdir. O sənə heç gərək deyil, gəl qaytar eşqimi, o solğun bir çiçək deyil. 2015-ci ildə ölkəmizi Avroviziya Beynəlxalq Musiqi Yarışında təmsil edən Elnur Hüseynov da belə yüksək səs imkanına sahib ifaçılardandır. Türkiyəli ifaçı Sertab Erener 3, Cem Adrian isə 5 oktava səsə sahibdir. Dünya sənətçilərinin siyasında isə Mirai Keri, Kristina Aguilera, Beyoncé və Whitney Houston, Dimash Kudaibergen kimi ifaçıların adını çəkmək olar. Altı oktava səsi ilə Guinness-in rekordlar kitabına düşən Adam Lopez isə piano səsindən belə yuxarı səsə sahib tək kişi ifaçıdır. Sonuncusu fit səsi verdi. İndi biz birazdan reklamlara bağlanırıq. Fidan xanım, mən istəmirəm sizin sözünüzü kəsim. Reklamdan həmən sonra fikirlərinizi tam şəkildə eşitmək istəyində həvəsində olacaq. Amma səslərə gəlincə kişilərdə tenor, bariton, bas, hanımlarda soprano, mezzo soprano və alt səslər var. Danışarıq o reklamlardan sonra. Yaxşı, yaxşı. Böyük məmnuniyyətlə ilerleyen dəqiqələrdə həm də canlı ifalar da səslənəcək. Əziz tamaşaçılar, biz bugün proqramımızda ən yüksək səs imkanlarına malik olan ifaçılarımızdan söhbəti açırıq. İndi görürəm ki, qonaqlarımızın ürəyi doludur bizim bu sujetdən bağlı ki, həqiqətən də orada ifa olunan o səsin genişliyi diapazona daxildir. Yoxsa yox, proqramımızın hal-hazırda gedişatında. Baxsaz məsləhətdir. Baxmasaz olmaz. ATV-nin onsuz bir günü olmaz. Reklamlar reklamlardan həmən sonra proqramımızı elə bu axarla, bu minvanla davam etdirmiş olacaq. Hələlik. Gündən günə proqramı davam etməkdədir, əziz tamaşaçılar. Elə reklamlardan əvvəl sujetimiz təqdim olundu ki, dünya arenasında həm də Azərbaycanımızda ən yüksək səs imkanlarına malik olan ifaçılar kimlərdir? La fit səsinə qədər olan səslər eşidildi. Fidan xanım, necə səciyyələndirirsiniz bu məqamları? Birinci başlamaq istəyərdim ki, qadın səslərindən. Qadın səsləri təbii ki, bölmələr var. Mezzo soprano, kontralto, o çox qalın qadın səsidir. Kontralto çox redka olur, çox nadir hadildə olur. Sonra mezzo soprano gəlir. Aha. O mənim səsimdir. Aha. O da belə qalın səslərdən, bəli. Sonra sopranodur. O zil səslərdir axır və coloratura
Kalaraturne səslədir. O sopranodan da yüksək. Bax bayaqları deyirdik biz. Bayaqları bizim böyük sənətkarımız Flora xanım səsini eşitdik. Salamlayırıq burdan. Mənim müəllimim həmişə professor Hüseyn Əliyev deyirdi ki, konservatoriya Flora xanım gələndə ən yüksək səs onunki idi. Ona görə çox-çox diapazonu çox geniş idi. Yuxarı oktavaları çox rahat götürürdü və Flora xanım səsi həm güclü, həm də ki kaloratura sopranosu. Kişi səslərdən Samir də deyə istəsə bas, bariton, tenor və tenorlarında müxtəlif var. Lirik tenor, dramatik tenor, lirika-dramatik tenor və s. Yəni, bas profundadan başlayır. Bas profunda, bəli. Sonra bas, bariton tenor, bir də kontur tenor. Kontur tenor, bəli. Yəni, indi oxunan əsərlərin... İmpaçların çoxusu kontur-tenor idi. Kontur-tenor, yəni kişilərin qadın formasında oxumağına deyirlər. Yəni, ona mixed səs deyirlər. Yəni, təbii səs deyil, yəni onlar. Onlar haradasa qarşıq, falsetin və təbii Allah tərəfindən verilmiş bir səs imkanlarının, səs tellərinin imkanlarına görə o səslər götürülür. Yəni, əvvəllər də 17-ci, 18-ci əsrə qədər də məsələn, kişi partiyalarının çoxsunu qadınlar oxuyurdu, elə mix səslərlə. Sonra kişilər üçün də yazıldı o səslər. Və ondan sonra, amma bu tenor səsləri Verdi, Puccini, Donizetti, Bellini-dən sonra daha çox mod alına saldı. Əvvəllər tenor səsləri axırıncı səsləri idi. Ən axırıncı səs idi. Tenor lazım da deyildi. Nəmar ağlı. Sonradan isə tenor səsi çox önəmli bir səsdir. Qırtlıq tamayında o səslər. Yəni, hər raxtın başa rast gəlməz sən tenor. Özəl tenorlar çox reytqidir. Baş partiyaları tenorlar ifadə edilir. İkinci partiyalar. Ümumiyyətlə, o səslər ki, var idi, bax, mix səslər deyir sizə. Onları təbii qəbul edirsiniz ifaçılıqda. Səhniyə çıxır, böyük auditoriyanın qarşısında o səslən oxuyur. Onu real qəbul edirsiniz. O səslən çox oxumaq olmur. Ona görə həm çox zillərdədir, adamın həm qulağını, həm insanı yorur. Həm də onu istifadə edirlər müxtəlif o notları götürməkdir. O bütün mahnını o şəkildə oxumaq həm qulağa dəlidir, həm də ki, çox çətindir təbii ki, o falsit notlarını götürmək. Ona görə onlar təbii səslər döyür. Onlar, yenə də bayaqları Samir müəllimə dedi, mix səslərdir onlar. Diqqət, əziz tamaşaçılar, diqqət. Mən ayağa qalxmaq istəyirəm. Ayəsiz, sağ olun. Deməli, bugünkü proqramımızda biz ekspromt məqamlara yer ayıracaq. Mən deyərdim, bəlkə də bugünkü gündə Fidan xanımın tələbəsi Nicatın bəxti, şansı üzünə güləcək. Hansı baxımdan? Həm onu ATV telekanalında bir çox tamaşaçılarımız izləyib görmüş olacaqlar, həm də Samir müəllimdən, həm də Fidan xanımdan ustad dərslərini canlı-canlı olaraq tamaşaçıların qarşısında almış olacaq. Nicat, sən zəhmət olmasa enerjini topla. Özünə gəl, hələ yox, birazdan səni dəvət edəcəm, amma hal-hazırda isə mən böyük məmnuniyyətlə əzizimiz Fidan xanım Hacıyevanı canlı ifasını təqdim etməyə dəvət edəcəm. Nə ifa edəcəksiniz, Fidan xanım? Mən istəyərim gözəl piyanistimla, Şahin məktəbimizin gözəl piyanisti, konsertmeisteri, həmişə bütün konsertlarda da bizim tələbələrimizi gözəl müşahidə edir. Və istəyərdim onunla sevgili canlarına ifadə edir. Ay, nə gözəl. Və öz vokalistoruma da hafizədə təşəkkürümü bildirəm. Səs seçdi oğlum. Sağ olsun, sağ olsun. Buyurun, dinləyirik sizi. Bütün olam da senin şansın.
Bravissimo. Təşəkkür edirik Fida xanım. Çox sağ olun. Şahinə də dərin təşəkkürümüzü bilirik. Çox sağ olsun müşahidənə görə. Əslində mən opera ulduzlarımızı da salamlamaq istəyərdim. Fidan xanım, Xurama xanım, Qasımovaları, Azər müəllim Zeynalovu ürəkdən salamlayıram. Əslində başqa musiqi janrlarında ifa edən müğənnilərimiz öz yerlərində. Amma mənə belə gəlir ki, opera səhnəsində olan ifaçılarımızı biz daha yüksək tutmalıyıq. Niyə? Çünki canlı ifa, canlı orkestr, burada yəni dayandığın bir də oxuduğun hansısa düzəlişləri apardığın kimi məqamlar yoxdur. Yəni səsin necə ötürüldüsə musiqi sevərlər, tamaşaçılar tərəfindən də o şəkildə də qəbul olunur. Təşəkkür edirəm ifanıza görə. Çox sağ olun, var olun. Mən bu yaxın keçmiş zamanda əziz tamaşaçılar elə o konsertin də aparıcısı mən olmuşdum. Ona görə onu daha yaxşı xatırlayıram. Akademik opera və balet teatrının səhnəsində Monserrat Kabali ilə Samir Cəfərovun birgə konsertinin mən şahid oldum. Həm də aparıcılığını etdim bizim möhtəbər insanlar o konsertdə iştirak edirdilər. Samir, ümumiyyətlə o ifaçı ilə səhnəyə çıxmaq, ifa etmək necə hissləri idi sənin üçün? Baxmadan indi dünya ulduzu ilə səhnəyə çıxacaqdın və o tələblərə cavab vermək. Birinci dəfə biz Barcelona'da onun evində olanda. Aha, evində də olmuşsun hətta. Yəni mən onların evində 9 dəfə Barcelona'da olmuşam. Aha. Bir dəfə də Andorra'da malikanəsi, o Andorra ölkəsində yaşayır. Gözəl bir, çox gözəl bir yerdir ora. Hər getdikcə hər 100-200 metrdən bir şəlalələrdir. Dağların arası ilə çox gözəl bir, möhtəşəm bir ölkədir. Düzdür, Azərbaycan yerin vermir, amma orada çox, orada gözəldir. Mən onda İtaliyada idim. Ona təşrif gəlmişdi ki, Azərbaycanda konsert. Mənə zəhv vurdu ki, bəs mən Bakıya gedirəm. Gəl bir yerdə oxuyaq konsert. Dedim ki, mən də oradan uçdum Barcelona'ya, Milan'a. Bəs nə oxuyacağım? Bir Adrian Lücouvreur operası var. Çileyan, çox gözəl bir opera. O bir duet var idi. Deyir, mən bunu axırıncı dəfə Domingo ilə oxumuşam. Mən istəyirəm bunu səninlə oxuyam. Çox gözəl bir duet idi. Sonra soyunlu ariyaları da oxuduq və həqiqətən də çox qurur verici bir şey idi ki, məsələn, amma bir şey vardı ki, o insan neçə yaşda olmağına baxmayaraq, səhniyə çıxacaq halda o xof, o məhsuliyyət, o adamın əllərindən su axmağı, neçə illərin sənətkarıdır da bu adam. Gör, bu insan nə qədər özünə tələbkar bir ifaçı idi. Bizim üçün nə idi? Düşürdün üstünə çıxırsan, not götürdün. O yox, hər bir nüanslara fikir verən qadın idi. Çox sevinirci halı idi. İndiyə qədər də mənə bir sertifikat da veribdi mənə. Ki, Samir Cəfərov mənim məktəbimi keçib, peçatı. Mən evdə saxlayıram. Möhürdüm, möhürdüm. Alqışlayıram. Alqışa layiqdir, təqdirə layiq bir adımdır. Mən... İşarə göstərdinə, o nəyə dəlalət eləyir? Sait və frazanın axırlarını daha melodik, daha yerində olması üçün. Aha, o şəkdir. Yalqızam, yalqız, yalqızam, yalqız. Çatdan xayiş eləyək də təkrar edəsən. Gəl mənimə. Təkrar edə zəhmət olmasın. Yalqızam, yalqız. Gedər ay göz,
bu güzellik sana da kalmaz. Dağlar başı dumandır, yine dumandır ya, yine dumandır. Ayrılığın ölümden mene yamandır, mene yamandır. Söyle nedir bu edalar, bu iş ve bu naz? Gider ay kız bu güzelliği sen de kalma. Yalgızam yalgız, yalgızam yalgız. Gel benim önüme oda salan vefasın. Teşekkürler, teşekkürler. Aslında Fidan Hanım'ın mektebinin yetiştirmesidir Nicat. Hacılığın, elə soy adınız da demiyorlar ki, bir-birindən xəbər verir. Uğurlar arzuluyoruz sənə Nicat. Aslında doğrudan da indi Samir müəllim göstəriş verməklə o ifalar zamanı forte, piano, gözləmələr, fermatalar. Aslında bu büyük rol oynuyor ifada. İki aydır gəlir. Seni büyük gelecek gözleyir Nicat. Uğurlar arzulayıram sana. Ben demiştim onu benim yanıma getirin. Uğurlar arzulayıram. Aziz tamaşaçlar, programımız yekunlaşır ve anons etmek istedim ki, oktyabr ayının 20-sinde Müslüm Magomayev adına Azərbaycan Dövlət Filarmoniyasında Fidan Xanım Hacıyevanın Duet adlı solo konserti təqdim olunacak. Tələbələrinizlə birlikə keçiriləcək bu konsert ve noyabr ayının 14-dündə Akademik Opera və Balet Teatrının səhnəsində Kəndin Namusu adlı opera oynanılacaq. İtalyan operası oynanılacaq ki, elə Samir Cəfərovun təqdimatında da gəlib baxıb izləyə bilərsiniz. Hər üçünüzə təşəkkürümü, minnətdarlığımı bildirirəm. Hər dördünüzə şahin, siz də çox sağ olun. Çox gözəl anları, dəqiqələri bizə bəxş elədiniz. Doğrudan da musiqi çox böyük bir məfhumdur. Ürəyimizə bir məlhəm gətirmiş oldunuz. Yaradıcılıq uğurları arzulayıram sizə. Heç vaxt yorulmayasınız, enerjiniz heç vaxt bitib tükənməsin. Bunu arzulayıram sizə. Çox sağ olun. 4 dəqiqə vaxtımız var. Sonda Samir Cəfərovdan Fidan Hacıyevanın duetini eşitmiş olacağıq. Xahiş edirik sizdən. Elə sizin səsinizin sədaları altında da proqramımız yekunlaşır. Nicat, sizə təşəkkürümü, minnətdarlığımı bildirirəm. Uğurlarınız davamlı olsun. Biz de sizə təşəkkürümü bildiririk ki, bu gözəl verilişə təşkil etmişsiniz. Çox sağ olun. Siz sağ olun. Var olun. Minnətdarlıq və ifanızla proqramımızı yekunlaşdırırıq. Erişen doldum, öğrenip bürven doldum, gören erişen doldum. Her bir derde ben doldum, seni gördüm ben doldum. Her bir derde ben doldum, seni gördüm ben doldum. Ele ben doldum, ele ben doldum.
ben doldum dilber, dura bilmerem sensiz. Ele ben doldum, ele ben doldum, ele ben doldum dilber, dura bilmerem sensiz. Çattı ahır bak, küme etti kin ol be, geldi çattı ahır bak. Özümü bildim hoş bak, seni gördüm ben doldum. Özümü bildim hoş bak, seni gördüm ben doldum.